Prezident İlham Əliyevin tapşırıqları əsasında Azərşıq Açıq Səhmdar Cəmiyyəti bölgələrdə yenidən qurma işlərini davam etdirir. Yevlax rayonunun Nemətabad, Duzdağ, Bünyadabad və Nərmanabad kəndləri də elektrik şəbəkəsi yenilənən ərazilər sırasındadır. Adı çəkilən kəndlərə elektrik enerjisi Yevlax elektrik şəbəkəsinin balansında olan 110-35-10 kilovatlıq Yevlax yarımstansiyasından çıxan hava xətti vasitəsilə verilir. 1960-cı illərdə çəkilmiş bu xətlərin 4 kilometrə yaxın hissəsi meşə zolağından keçir. Köhnə xətlərdə kəskin hava şəraitində qəzaların qaçılmaz olması ilə yanaşı, meşə ərazisindən keçdiyi üçün təmiri də vaxt alırdı. Hazırda kəndlərə yeni xətlər çəkilir. 10 kilovatlıq 3-cü qat hava xəttinin meşə zolağından keçən hissəsini kənarlaşdırmaq üçün mal material ayrılmış, hal-hazırda 45 ədəd dayaq quraşdırılmış və naqillərin çəkiliş işləri davam edir. Bu işlər başa çatandan sonra enerji verilişinin fasiləsi və dayanıqlı olması təmin olunacaqdır. Həmçindən Nərmanabad kəndində 0.4 kilovatlı YVX-nin də çəkilməsi üçün işlər aparılır. Hal-hazırda 100 ədəd dayaq ayrılıb, dayaqlardan 30 ədədi quraşdırılıb, işlərimiz davam edir. Görülən işlərdən kənd sakinləri də məmnundur. 60 ildən artıq yaşı olan elektrik xətlərinin yenilənməsi abonentləri fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təmin edəcək. Uzun müddət idi ki, işıqdan əziyyət çəkirdik. Rayondan gələn işıq dirəklərimiz meşə zolağının içindən keçdiyi üçün tez-tez külən yollarına, yağış olanda tez-tez qırılırdı. Bunun üçün də düzəlməsi vaxt aparırdı. İndi təzə stolpalar gəlibdi, çəkilibdi, meşə zolağının içindən çıxdı. Kətdə küçələrdə yeni bərpa işləri gedir, işıq dirəkləri yenilənir. Bunun üçün dövlət başçısına, cənab prezidentimizə öz təşəkkürümüzü bildiririk. Kənd sakinləri adından prezidentimiz İlham Əliyevə, Mehriban xanıma öz minnətdarlığımızı bildiririk. Vaxtilə bizim işıqlarımız yanırdı, çox kəsilirdi, qırılırdı, yerlə toplarımız gedirdi, xaldenik düzgün işləmirdi, uşaqlar internetdən istifadə edə bilmirdilər. Ali savadlı müəllimlərimiz var bu küçədə, təzə məhlədə, internetdən istifadə edə bilmirlər. İşığımız yanırdı, amma ara bir yanırdı, keçirdi, pis vəziyyətində idi. Amma bugün biz sevinirik, nəyin ki, mən, uşaqlar da sevinir ki, bizim küçəmizə stolpalara bastırılıb, iş gedir, işıqlarımız güclü yanacaq. Qeyd edək ki, Azərşıq Açıq Səhmdar Cəmiyyəti bütün regionlarda yenidən qurma işlərini davam etdirir. Layihə 100-dən artıq kəndə əhatə edir.